Sıra DTK rəisi Əlin Ağayevə çatdı. Əlin Ağayevin əlinə verdiler. Bilirsiniz ki, bundan öncə ticaret mərkəzləri, bazarlar, nə bilim nələr, evlər yandırılırdı. Kalanlar arası dava gedir. İndi isə növbə Əlin Ağayevə, DTK rəisi Əlin Ağayevə çatdı. Nərimanovda bilirsiniz, Life Center yaşayış və ticaret mərkəzi var. O, DTK rəisi Azərbaycanın baş korrupsiyoneri Əlin Ağayevə məxsusdur. İlham Əliyev ailəsinin pullarını Avropaya daşıyan Əlin Ağayev. Bugün həmin o Nərimanovda Life Center yaşayış mərkəzində yangın baş verib, yandırıblar daha dəqiq desək. Və 5 nəfər xəstəxanaya yerləşdirilibdir. Vəziyyətləri ağırdır. Burada görürsünüz, klanlar arası dava gedir, akulalar dava edir və olan da o binalarda, orada işləyənlər kasıba küsubu olur. Ticaret mərkəzlərində, nə bilim, bazarlarda işləyən kasıblardır, onların çörəkləri əllərindən alınır və yaşayış binalarında isə kasıblar yaşayır, olan yenə kasıbı olur. Ay şərəfsiz, ay arvadı, ay gəlinə sapladığım Əlin Ağayev. Qırğını elirsən, elə sənin öz evini yandırsınlar da. Niyə orada kasıb cəmaat yaşayır, niyə onları yandırırsınız? Ay heyvanın belinə əmələ gələnlər. Olan illa ki, olan ancaq kasıbı olmalıdır da sizə. Ancaq kasıbın başına nəsə gəlməlidir da. Ay şərəfsin belinə əmələ gələnlər. Əlin Ağayev, sənin gəlinlərinin əlinə verim mən. Şərəfsiz qancığın belinə əmələ gələn. Ay klanlar. Nə bilim, mən nə söz tapa bilmirəm. Yəni sıra videonu ona görə çəkdim ki, sıra gəldi. Mıxın Ağayevə gəldi, çatdı və o yaşayış binasında da bugün yağın nəticəsində 5 nəfər xəsarət alıb, yaralanıb, aparıblar bədbaxı xəstəxanəyə. Hələ bundan sonra nələr olacaq, nə yanğınlar olacaq, nələr yandıracaqlar. Axırda İlham Əliyev, ay klanlar, bir dəfəlik ölkəni yandırın, yandırın, bilək ki də ölkəni yandırdınız da. Bazar yandırdınız, onu yandırdınız, bunu yandırdınız, kasıbın belini qırdınız. Amma bir dənə sizin villanızı yandıran yoxdur. Əbi ölkəni yandırın, bilək ki yandırdınız. Ay uğraşlar, nə istəyirsiniz bu kasıb cəmaatdan?